Qidanı ağzınızda yaxşı çeynəmək, bu sadəcə bir söz deyil ki, yəni mədədə daha yumşaq qida olsun. Xeyr. Hətta qida çox yumşaq olsa belə, qida az müddətdə olsa ağızda ağız suyu ilə təmas eləməlidir. Səbəb odur ki, bir çox qida maddələri ağız suyundakı olan fermentlərlə kontaktda olub, o öz fermentasiya prosesini, parçalanma proseslərini başlamalıdır. Həzm ağız boşluğunda başlayır və bunu bir çox insan bilmədiyi üçün elə bilir ki, əgər yemək artıq yumşaq vəziyyətdədirsə, ya da ki, tutaq ki, onun dişləri çox yaxşı vəziyyətdədir və sürətli şəkildə yeməyi kiçildib ötürə bilir mədəyə. Yaxşı. Amma o demək deyil ki, o ağızda olmalı olan o müddət qısaldaq minimal dərəcəyə. Çünki ağızda olan fermentasiya prosesini mədə əvəz eləyə bilmir. Doğru düzgün həzmin getməsi üçün qida ağızda ağız suyu fermentləri ilə yəni məruz qalmalıdır o fermentlərə.